Ermənsan ordusu Ağcabədi rayonunun yaşayış məntəqələrini ağır atıcı silahlardan atəşə tutması nəticəsində 22 və ziyan dəyib. Bir ev yanıb, 2 ev tamamilə dağılıb, bir məktəbin yaxınlığına isə top mərmisi düşüb. Ağçəbədi rayonunda bir neçə yaşayış məntəqəsinə ağır artilleriyadan açılan merminin düşməsi nəticəsində rayonun Hacılar, Boyat, Yuxarı Qəmadlılı və Qaraxanlı kəndlərinə ziyan dəyib. Qaraxanlı kəndinə düşən 35 mermidən biri kənd orta məktəbinin yaxınlığında partlayıb və məktəbin inzibati binası zədələnib. Vətəndaşlar arasında xəsarət alan yoxdur. Gültəkinəliyeva, Şamxalcəlloğlu Loğman İsmayilov, Dünya TV